Məncə mən belə baxanda deyəsən texnikayla məşğul olan blogger olmalıydım. Hansı ki, reviewlar eləyəcəkdi, telefonlar, kompüterlər, fotoaparatlar haqqında belə gedişlər görürəm ki, deyəsən ona çevriləcəm. Salam dostlar, xoş gəldiniz kanalıma və yeni unboxing videoma. Xoş gəldiniz. Sizi bu günlərim yeni kameramla Canon EOS 80D ilə tanış etmək istəyirəm və sizinlə bunun barədə danışmaq istəyirəm və sizlərə göstərmək istəyirəm, sizinlə birlikdə açmaq istəyirəm. YouTube kanalım üçün aldığım yeni avadanlıqlar, kameradan başqa nələr almışam. İlk öncə kameraya keçmədən öncə gəlin sizə danışım ki, mən kamera axtarırdım artıq 6 ay öncə, yəni ki 6 ay boyunca araşdırmalar eləyirdim, YouTube-da videolara baxırdım, Google-da axtarırdım. Kameralar, müxtəlif kameralar haqqında reviewlar oxuyurdum. Düzü marketdə dəhşət çox seçim var, ona görə də çətindir ki, sən hansısa bir kameranı seçəsən. Axtarırsan, axtarırsan. Demək ki, mən fikirlərim var idi, Canon 60D-70D, bir də ki, Sony Alpha 6000-6500 arasında Sony Alpha 7-ni də fikirləşirdim. Amma sonralar qabağıma başladı çıxmağa bu Canon 80D haqqında videolar və reviewlar həm YouTube-da, həm də başladım sonra baxmağa ki, bu fotoaparatı başqa fotoaparatlarla necə fərqləndirirlər, bunun pozitiv və mənfi tərəfləri hardadır və o birisi kameralarla nədən fərqlənir və sonunda o qədər videoya baxdım ki, axırda seçimimi bunda saxladım və gəlin sizə deyim, nə üçün bunda saxladım. İlk öncə onu deyim ki, bu kameranı mən fikirləşirdim, alacağım, pulumu yığırdım, alacağım ki, bəlkə qışa yaxın, payıza yaxın, çünki bahalı kameradır. Amma ki, yoldaşım mənə gözlənilmədən tez sürpriz elədi və bunu mənə tez hədiyə elədi. Ona görə mən yığdığım pulumla da özümə artıq başqa lazım olan əşyaları aldım ki, videolarımı daha keyfiyyətli çəkim. Demək, kameranın için, korubqanın içində bu Canon 80D çıxır. İlk öncə deyim ki, kameranın üzərində elə bu obyektivin də satılan lensi 18mm 55-ə. Bu normal, standart bir obyektivdir, amma mənə başqa bir fikirləşirəm obyektiv lazımdır. Mənə 50mm-lik obyektiv lazımdır. Onun üçün də gərək indi pul başlayacağım ki, onu ala bilim. Kamera deməzdim ki, yüngüldür. Ağırdır, çox ağırdır deyil. Yəni ki, amma bilmirəm, bununla nə qədər mən vlog çəkə biləcəm. Misal üçün, indi çəkdiyim fotoaparat Canon G7X-də onunla vlogları çəkirəm və ən əsası mən kameraları nəyə görə axtardım? Misal üçün, Sony-də nəyə görə vazgeçdim? Yəni, fikrimi dəyişdim ki, Sony istəmirəm. Çünki, misal üçün, bu çəkdiyim kamera, bunun ekranı çevrilir və yuxarı qalxır. Mən özümü görürəm, misal üçün, video çəkəndə. Bu rahatdır, çünki vlogları çəkirsən, baxmaq istəyirsən ki, üzün haradadır, görsənir, yəni necə, arxa fonda nəyəsə göstərəndə görsənirmi, yoxsa yox. Və Sony-lərdə bu funksiya yoxdur, yəni kameralar buradakı ekranı, misal üçün, bunda da ekran var və bu da çevrilir. Ondakı kamera tam çevrilmirdi, amma bunun kamerası, misal üçün, görsünüz, belə çevrilir, yəni mən özümü çəkəndə artıq görəcəm. Buna da çox önəm verdim və gördüyünüz kimi bu ekran da hər tərəfə çevrilir. Sony-də bu ekran sadəcə belə çevirir, yəni siz özünüzü kameranı tutanda özünüzü görmüşsünüz. Ona görə fikirləşdim Sony-dən vazgeçdim və keçdim Canon-lərə baxmağa. Canon-da bunu başladım, sonra baxanda ki 80-dir. Çünki bir çox bloggerlərdə keçiblər artıq buna və çoxlu yaxşı, pozitiv rəylər və videolar gördüm ki, bu kamera haqqında 2016-cı ildə çıxdı bu kamera, yəni ki yeni bir kameradır. 70D-nin bununla əvəz ediblər, yəni 70D-dən sonra gələn kameradır. Belə oxudum, həm yəni ki, orta başlayanlar və yeni başlayanlar fotoqraflar üçün yaxşı kameradır, yəni çox profesional bir kamera deyil. Və videolar üçün də oxudum ki, çox yaxşıdır, yəni sürətli videoları yaxşı çəkir, keyfiyyətli çəkir, autofokusu güclüdür və sürətlidir. Və bu məqamlara görə mən bu kameranı seçdim və bir də mənə narahat edən, misal üçün, mən indi çəkdiyim kamerada nə idi ki, nədən razı deyildim ən çox səsindən. Çünki bunda Canon-da G7X-də, misal üçün, ayrıca mikrofon yeri yoxdur və mən mikrofonu, misal üçün, öz üzərimə taxa bilməm və yaxud ekstra buradakı kimi, misal üçün, bura indi mikrofon aldım ki, taxım.
Və onu gördüm, mənim fikrimcə elə gəlir ki, qıraqdan səs-küyləri mən eşidirəm video özüm baxanda. Və bu keyfiyyəti də, bunu da yaxşı etmək üçün mənə bu ayrı ekstra mikrofon taxılan bir kamera da lazım idi. Burada həm mikrofon, həm də naushnik taxmaq olar. Wi-Fi var burada, yəni ki, heç nədən telefona sırazı ata bilərəm çəkdiyim videoları və fotoları. Bu da çox övlətləri sözləri var, handıqdır, yəni əlverişlidir, rahatdır insan üçün. Belə texniki, super profesional şeylərdən deməyəcəm. Bir çox funksiyaları var. Bunlar ISO falan, bunların hamısını, yəni ki, istəsəniz girib YouTube-da ya Google-da araşdıra bilərsiniz. Mən də bunlardan çox başım çıxmır. Amma ki, standart və necə keyfiyyətli nastroykalarında düzəltmək lazımdır, funksiyalarını qoymaq lazımdır ki, yaxşı video çəksin. Bunu artıq bilənləri, misal üçün, girdim YouTube-a, baxdım. İstəsəz o videonun aşağıda linkdə də qoya bilərəm. Yəni ki, belə videoları çox da səndən qabaq çəkən adamlar artıq bilirlər ki, nələri necə düzətməlisən, bu profesional adamlardır. Yeni başlayanlar üçün o daha əlverişlidir ki, girib baxasan və sırada sən də bir-bir addımla hamısını düzəldirsən, mən də düzəltdim dönənlərim. Və bundan sonra, indi bu videodan sonra başlayacağım artıq bu kameramla çəkməyə. Obyektivi burada karobkasında elə demək, karobkada nə var idi? Bu remeni var idi ki, taxasan, bunu artıq taxdım və bu obyektivi var idi. Obyektivdən başqa batareykası var, batareykası o tərəfə də götürüm onu. Belə bir akkumulatoru var idi karobkasının içində və batareyası, batareyanı artıq qoymuşam kameranın içinə, onu doldurmalı idim, çünki heç sırazı əlimi almaq istədim və başlıq istəyirdim, nəsə probeyim, baxım necə işləyir. Amma ki, alınmadı və zəryatqaya qoymalıdır. Bir neçə saat artıq zəryatqa yığandan sonra işlətdim. ISO demək ki, 16800 kimi şəkillərdə çatır və video rejimdə 12800-dədir. Nə demək istəyirdim? 7, yəni sürətliyini nədən bildim? Sürətliyini demək ki, 7 kadr saniyədə çəkir bu fotoaparat. Wi-Fi sistemi var və başqa nələri var? 24 megapikseldir. Karobkasının üzərində də bir çox şeylər yazılıbdır, belə baxa bilərsiniz. Məncə bunu daha çox oğlanlar yaxşı bilir ki, nələri necədir. Və karobkanı açanda nə çıxır? İnstruksiyası çıxır. İnstruksiyada 4 dənə kitabdır belə. Keçən dəfə dönəndən bir videoya baxanda ki, necə nastroykalarını düzəltməliyim video çəkmək üçün. Kişi götürdü belə, atdım, mən deyil atıram. Dedi ki, onsa lazım deyil, mən sizə belə göstərəcəm. Ona görə mən heç onu açmayacam, heç okumayacam da. Artıq buradan hər şeyini çıxartmışam karobkasının içindən. Əsas bu deyil, sizə göstərməm. Əsas var idi içində, dediyim kimi, batareyası. Üstündə, üzərində mikro SD yoxdur. Halbuki bura gedir mikro SD. Və mən mikro SD-mi, məndə bir dənə mikro SD-dir. Yəni bu kartın hansını gedir çəkirəm. Ona görə oradan çıxardıb, ona taxırdım. Və ona görə də ayrıca onun içində mikro SD-yi zakaz elədim. Bu da ki, obyektivlərin qırışqalarıdır. Burada da disk var, yenə yəqin ki, necə çəkməlisən falan. Və bir də buydu, batareyanın üstünə, əgər batareyanı ayrıca çıxardacaqsınız ki, üstünə yapışdırmaq üçün ki, batareya tez ölməsin. Belə, karobkanın içində başqa belə bir şey yox idi. Düzün deyim, oturacağım indi hələ ki, tam dilini anlamamışam, amma ki, bir funksiyasını qoydum, AV funksiyası və manualla çəkmək olar. Mən AV-də hələ ki, qoydum və AV-nin hər şeyini, nastroykalarını düzəltdim ki, çəkə bilim. Bu obyektivi mən yəqin ki, dəyişəcəm, çünki istəyirəm, okey, no, kartım oradadır, mən bilməm nəyə açıramsa bunu. İndi kartımı çıxardım, buna qoyanda artıq buna lazım olmayacaq ki, hər dəfə ondan çıxardım, buna taxım. Və belə, yəni ki, burada ən əsası nə yaxşıdır? Bu kitin üstündə olan kit, yəni ki, bu bədənidir, buna deyilir. Və bu obyektivdə bu stabilizasiya var. Bu çox önəmlidir stabilizasiya üçün. Misal üçün, bu kamerada kendində var stabilizasiya. Az da olsa var, yəni ki, çox sirkələnmir. Və bunu da əgər hər dəfə istəyirsiniz ki, normal çəksin video rejimdə, stabilizasiya gərək onda olmalıdır, yəni yanılı olmalıdır. Buna, yəni ki, buna da çox önəm verdim ki, hamısı deyirdi, bütün reviewlardakı yaxşı video çəkilişlər etmək olur bununla və hərəkətli video çəkilişləri, yəni yaxşı edir və fokusda hər zaman qalırsınız. Belə, indi bunun üçün nələr lazım idi? Almaq mənə lazım idi?
mikrofon, mənə lazım idi ekstra batareya və bu kameram üçün də ekstra batareya aldım. Çünki hər dəfə bu tez qutarır və səyahət vloglarını falan çəkəndə hər dəfə, misal üçün, günün tam qutarmayıbdı. Amma ki, mən artıq çəkə bilmirəm vloglar, çünki batareyam qutarıb və batareyam doldurmaq üçün də vaxt lazımdır. O vaxtda səyahətlərdə olmur ki, oturasan bir yerdə batareya doldursan. Ona görə mən getdim MediaMarkt-ın web saytına və MediaMarkt-ın başladım alış-veriş eləməyə. Amma öncə deyim ki, ona bu kamera üçün, misal üçün Canon G7X üçün bu bateriyaya yox idi. Bu Canon-ın NB13LL, L hamısının razmerləri, fotoaparatların bateriyaların razmerləri müxtəlifdir. Onlardan da mənim başım çıxmır. Amma ki, üstündə onu oxudum ki, bu razmerdədir və bunu zakaz elədim. Bu MediaMarkt-da yox idi. Bunu başqa bir saytdan zakaz elədim. Və deyə bilərəm ki, sizə bunun bateriyası, yəni ki, bu balaca kameramın bateriyası bunun bateriyasından daha bahadır. Bununki aldım 50 avroya, 49 neçə idi. Bununki isə 69, yəni ki 70 avroya aldım bu balaca bateriyanı. Ümid edirəm ki, normal işləyəcəksən. Burada belə bir şey qoyublar. Yubi, burada nələr var? Demək ki, var. Birinci bu, video mikrofon Rode firmasının. Bunu sizə istəyirsiniz, yaxından göstərim. Belə bir mikrofondur. Və bir də bunu demək istəyirəm. Misal üçün bu məşhur blogger var, hansı ki oğlan həmişə açıqa təxir. Adı yadından çıxıb baxacam, indi deyəcəm. Başladım ona baxmağa. Və bəli, tapdım o YouTuber-ın adı Casey Neistat. O məhz 80D-ni göstərdi, yəni ki, o da 80D-ni işlədir və dedi ki, video kameraları doludur, yəni ki, 80D-nin və hətta bir videosu vardı ki, bütün divarı 80D kamera, Canon 80D-nin karobkalarını doldurmuşdu və obyektivləri cürbəcür çox, yəni hər dəfə ondan alır, yəqin ki, xoşuna gəlir əgər ondan alırsa və bu mikrofonu da onun kameralarının üzərində var. Bu kameralar da, yəni məncə ona görə məşhur olublar bəlkə də, bunu MediaMarkt-dan aldım. Qiymətləri, bunun səhv eləmirəmsə 89 avroya aldım, 90 avroya və buna ümidlərim çoxdur, çünki ayrıca mikrofonla olsa səs keyfiyyəti daha yaxşı olacaq və qıraqdakı səs güylər eşidilməyəcəkdir. Ona görə bunu indi açıb birazdan baxacam ki, necədir və necə işləyir və prob eləyəcəm çəkməyəm. Sonra mənim problemim olan bir şey var ki, çöldə misal üçün belə mikrofonlu da olsa, misal üçün bu kameramın üzərində səs, küləyin səsini azaldan belə tüklü bir şey var. Ona görə bu tüklüdən yenə aldım və bu mikrofon üçün. Çünki əgər istəsəm ki, çöldə çəkməyə, o zaman küləyin səsini istəmirəm ki, kamera düşsün. Və bunun üçün də bu tüklü, mən buna quyruq deyirəm, tüklü quyruq. Onun üçün bu tüklü quyruğu aldım. O, tükü tökülür. Bunu aldım. Amma bunun mədəsini necəsə qorumalıyım ki, hər yeri yoxsa bunun tükü töküləcək. Bunu taxacam bu mikrofonun üzərinə və olacaq səssiz, səssiz yox, küləksiz səs. Üzərinə qorumuram. Sonra nə var burada? Okey, bu kameram üçün, Canon yeni kamera üçün aldığım bateriyadır. Bunun bateriyası dediyim kimi 49 avroydu, yəni 50 avroya aldım. Və bunu da aldım ki, hər dəfə, yəni eyni problemi bu kamerayla yaşadığım problemi yaşamayım ki, hər dəfə zapasda olan bir bateriyam olsun. Və sonunda, sonunda yox, hələ ki, bu da var. Bir də ki, mikro SD-yi aldım. Misal üçün, indi bu kameram, bir dənə mikro SD-im var idi. Bu kameramın mikro SD-si yoxdur. Yaddaş kartı və ona görə bunu aldım. Bu 64 GB-lıqdır. Mən indi istifadə elədiyim 16 GB-dir. Amma ki, onun sürəti, bilməm, azdır. Bunun, misal üçün, bu sürətlidir. Bu 8 megabit saniyəyə köçürür. Yəni, sürətlə köçürəcəkdir. Bu da çox önəmlidir. Bunun heç sürətli olmaqlarını bilmirdim. Amma ki, indi bildim və bunu işlədəcəm bu kameram üçün. Bunların hamısını haradan araşdırdım? Sadəcə girirdim ki, baxırdım, Google-a yazırdım, misal üçün, Canon 80D üçün olan mikro SD-lər hansı gedir, mikrofonlar hansı gedir və belə-belə sonra da gedib eyni mikrofonun adını və markasını, seriyasını yazırdım və MediaMarkt-da axtarırdım ki, orada var yoxsa yox ki, oradan da qız eləyim. Və sonuncu olaraq karobkam boşdur.
Sonuncu olarak bu çantanı aldım. Bu aslında rüksaktı, büyük rüksaktı. Aldım çünkü bunun misal üçün Kenan'ın sumkası yoktu ve her defa onu harasa koyanda yani ki özümü riskte hissetmeyeyim ve ona göre sumka lazımdı. Balaca sumka da almak istemedim. Ki ayrıca misal üçün her defa aparanda harasa seyahate gidende ayrıca sumka olur mende ki misal üçün laptopu koyasın, o kameranı koyasın ve bu kameranın her defa 3 sumkalar falan eləməyin yerine bir defeli bir tane böyle sumka aldım. Çünkü bura hem qıraqdan misal üçün buradan laptopumu da soxa bilərəm. O balacadır, mende kafres razmeri girecekti. Gəlin size bunu açım. Demek ki bu ucuz firmaydı, Case Logic firması. Ve burada şekilde var ki necə kızı belinə takıp gedir sumkasını. Və bir çox, əslində Canon'un öz markasına ait sumkalar var idi, amma onlar bir çiğindən salınırdı, yəni belə. Amma məncə o rahat deyil, ondan sonra bir dəfəlik normal rüksak kimi aldım ki, hamısını hər dəfə içində soxa bilim. Demək ki, neçə dənə cibləri var. Bir dənə burada cibi var belə. Bunu neçəyə aldım? Bunu 33 avroya aldım və Canon'unki var idi 60 avroya. Eyni şey idi, fikirləşdim ki, öyle ondan sonra bunu aldım. Prosto Canon'da var idi ki, 3 dənə obyektiv yeri qoyursan. Ama mende 3 tane objektif yoktu. Bir tane objektifim var ve fikirləşirəm ki onsuz da bir şey tapacağım ve misal üçün burada böyle bir yeri var. 3 tane yerdi. Elə bura hamısını koya bilərəm. Charger bateriyasını ve böyle çıkar. Sonra girir içeri. Bura koya bilərəm. Ve qıraqdan böyle yerleri var. Misal üçün burada soxmaq olar nəsən. Ve burada da balaca bir yer var. Üzerinde üst tarafıdır. Burada yine nelerse koyabilirim, balaca şnurlarını falan. Bir tane bilirsiniz ne maraqlıdır, bunun için ne çıkmadı. USB'si çıkmadı, bilmirəm ok olmalıdır yoksa yok. Ama ki mən oxumuşdum ki Canon o karakterin içinde USB de gelirdi ama o yoktu. Ama yaxşı bu kameramın USB'si var. Yani aslında hiç USB de artık işletmirəm. Çünkü micro SD'ni salıram laptopun içine ve oradan sırası köçürüm, yani USB'siz. Ama herden USB de lazımdır, el kameralar, belki notebooklar var ki hiç oraya susmalıdır. Böyle. Şimdi bura, şimdi bura maraqlıdır, girecek benim laptopum yoksa yok. Çok maraqlıdır, yani maksimum bura kimi ayrıca soxaram. Okey, görək girecek yoksa yok. Bu kadar, aldıklarım bunlar idi, gidip indi yoklayacağım bu mikrofonumu. Ki necə işləyir və 10 il garantiyası var bu mikrofonun. Və belə sizə növbəti videolarda daha keyfiyyətli, daha yaxşı videolar qarşınıza çıxacağım ümid edirəm. Və belə kamera mübarək olsun, sizə ümid edirəm deyirsiniz ki mübarək olsun. Və mən başlayayım bununla gözəl kadrlar çəkim və yaxşı öyrənəcəm, başlayacağım heç olmasa. Photoshop'u öyrənmək istəyirəm və video editləməni daha çox öyrənmək istəyirəm. Çünki YouTube'da bir çox videolar var ki, necə yaxşı editləmək olar videoları. Mən də başlamışam öyrənməyə və artıq bir iki videomda da öyrəndiklərimi istifadə eləmişəm. Amma hər zaman yenilikləri öyrənməyə çalışıram ki, YouTube kanalım böyüsün və izləyicilər üçün, yəni sizlər üçün maraqlı olsun bu videolarım. Sizdən də nə gözləyirəm mən? Videolarımı like etməyinizi və fikirlərinizi hər dəfə komentlərdə yazarsınız. Kanalıma təbii ki, abunə olun və yaxud sosial mediada paylaşa bilərsiniz. Facebook'da, Twitter'da, VKontakte'da, Instagram harda ürəyiniz istəyirsə orada kanalımı barədə paylaşın. Mən də daha çox tez-tez videolar çəkim sizin üçün. Belə bu qədər, mən gedim bunların hamısını düzəldim, baxım, prob eləyim, bunlarla biraz oynayım. Bu qədər, ümid edirəm ki video xoşunuza gəldi, dediğim kimi hamısını edin və fikirlərinizi aşağıda gözləyəcəm. Hələlik, bye!